Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası Qanununun 45-ci maddəsinə əsasən hərbi vəzifəlilər ehtiyatda olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırıla bilərlər. Bu barədə Axar Azın sorğusuna cavab olaraq səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən bildirilib. Hərbi vəzifəlilər hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırılması barədə çağırış vərəqələri ilə bu mümkün olmadıqda isə başqa üsullarla məlumatlandırıla bilərlər. Səfərbərlik xidmətindən qeyd edilib.